Sehirli qarpız. Biri vardı, biri yoxdu. Bir kənddə Xumar adlı mehriban bir qadın vardı. Xumar xala uşaqları sevər, həmişə müxtəlif şirniyyatlar bişirib onları qonaq elərdi. Qadının evinin yanında bulaq axırdı. O səhənglə bulaq suyu doldurub hamıya paylayırdı. Xumar xala ilə qonşuluqda bir qadın da yaşayırdı. Amma həmən qadın çox deyingən idi. Elə deyingən olduğundan da hamı ona deyingən xala deyirdi. O bütün günü deyinə zəhlə tökərdi. Deyingən xala da uşaqları sevməz, onları həmişə danlayardı. Əlbəttə ki, uşaqlar da onu sevməzdər, elə bu deyingənliyinə görə. Bir gün bir yaralı göyərçin uça bilməyib yaşıllığa düşdü. Bunu görən Xumar xala göyərçini götürdü. Yaylığını kəsib yaralı qanadını sarıdı. Başından öpüb evinə apardı. Həmin gün Xumar xala uşaqları yenə də şirniyyata qonaq eləmişdi. Uşaqlar yaralı göyərçini görən kimi başına yığışdılar. Biri ona buğda, digər ona su verdi. Uşaqlardan ən kiçiyi isə sevinə-sevinə kəndə qaçdı. Ay uşaqlar, bizim evdə gözəl göyərçin var. Bunu eşidən deyingən xala tez özünü Xumar xala gilə çatdırıb dedi: "Neyniyirsən yaralı göyərçini? Ver onu mənə. Bəs sənin nəyinə lazımdır? Pişiklərim acdı. Onlara verərəm, yeyər." "Nə danışırsan? Yazıq quş uça bilmir. Mən onu sağaltmaq istəyirəm. Sən də deyirsən, verim pişiklərim yesin. Elə şey olar. Əvəzində sənə pul verərəm. Özünü yorma. Verən deyiləm. Yazıq deyil. Bəlkə onu balaları gözləyir. Pulunu isə cibinə qoy. Mənə sənin pulun lazım deyil. Mən yaralı göyərçini sata bilmərəm." Bir neçə gündən sonra quş sağaldı. Uçub yuvasına getdi. Balalarına yem aparıb onları sevindirdi. Günlər keçdi, balalar böyüdü. Anaları ilə birgə uçmağa başladılar. Bir dəfə uçanda ana göyərçin balalarına dağların arasında bir evi göstərib dedi: "Baxın balalarım, o evdə yaşayan qadın məni sağaltdı. Əgər o olmasaydı, indi mən sizinlə heç birlikdə olmazdım, uçmazdıq biz bir yerdə." Göyərçin yaralı olanda həmin qadının ona etdiyi yaxşılıqlardan danışdı. "Mən gərək həmin qadına yaxşılıq edəm." Göyərçin meşədən bir toxum gətirib, onu qadına verib dedi: "Ey mehriban gözəl qadın, mən sənin yaxşılığını heç vaxt unutmaram. Bu toxumu ək, gündə ona 2 dəfə su verməyi unutma ha." Qadın sağ ol deyib toxumu götürdü. Onu əkib gündə 2 dəfə ona su verdi. Bir neçə aydan sonra toxumdan böyük bir qarpız yetişdi. Qadın qarpızı kəsdi. Qarpız çox şirin və dadlı idi. Amma qarpızın tumları qızıldan idi. Bu xəbər deyingən xalaya çatan kimi paxıllığından bütün günü deyinməyə başladı. Sonra fikirləşib quşa bir tələ qurdu. Quş tələyə düşüb ayağından yaralandı. Deyingən gəlib onun ayağını sarıdı. Quş düz bir ay uça bilməyib deyingən xalanın evində qaldı. Uçub gedəndə isə deyingən xala quşa tapşırdı: "Bax ha, mənə çoxlu qızıl gətirərsən." Quş uçub getdi. Özünə isə söz verdi ki, bu pisliyin əvəzini mütləq çıxacaq. Bir gün deyingən xala uzaqdan ona tərəf uçan quşu gördü. Quş qadına bir toxum atdı və tapşırdı ki, onu əksin. Gündə 2 dəfə də toxuma su versin. Qadın toxumu göydə tutub sevindi. Tez toxumu əkdi. Günlər keçdi, qarpız yetişdi. Deyingən xala acgözlüklə onu kəsdi. Qarpızın içindən çoxlu arı uçub deyingən xalanı sancmağa başladı. Deyingən xala hara qaçdısa, arılar ondan əl çəkmədi ki, çəkmədi. Tamahkar qadın cəzasına çatdı. Xumar xala isə həmişəki kimi gülər üzlü, xoş xasiyyəti ilə hamını sevindirirdi və bu sevincdən özünə də çoxlu pay götürürdü.